Hüseyin Balam Mirələmov barədə yayılan video görüntü universitet daxilində baş verməyib. İqaz xəbər verir ki, bunu Modernaza Azərbaycan Dövlət Neft və Sanayi Universitetinin İctimaiyyətlə Əlaqələr və Marketing Departamentinin direktoru Bəhruz Nəzərov Azərbaycan Dövlət Neft və Sanayi Universitetinin Sabiq kafedra müdürü Hüseyin Bala Mirələmovla bağlı yayılan görüntülər barədə danışarkən deyib. O, həmin video görüntünün universitetdən kənar ofisdə çəkildiyini qeyd edib. Bildiyimiz kimi Hüseyin Bala müəllimin tək Azərbaycan Neft və Sənaye Universitetində deyil, digər yerlərdə də vəzifələri var idi. Həmin hadisə universitet daxilində baş verməyib. Digər iş yerlərinin birində baş verib. Hüseyin Bala müəllim bizdə kafedra müdiri idi. Hazırda işindən azad olunub. Qeyd edim ki, video görüntüdə yer alan qız da bizim universitetin işçi heyətindən deyil.